başlayıb. Növbətçiyə baxırsınız. Qanundan kənar baş verənlərdən veriliş boyu xəbər tutacaqsınız. Hələlik isə anonslara nəzər salaq. Sərnişin avtobus sürücüsünü münaqişə zəminində döyərək çanaq sümüyünü sındırdı və bıçaqla xəsarət yetirdi. Uzağa gedə bilmədi, polis tərəfindən saxlanıldı. Yaşayış evində partlayış, 4 nəfər xəsarət aldı. Hadisənin qaz sızması nəticəsində baş verdiyi bildirilir. Bakı-Sumqayıt qatarına hücum, hadisəni törədən 2 az yaşlı saxlanıldı. 4 təkər, sağa-sola manevr, sonda adrenalin. Qanuna edilən dəyişiklik bu əyləncənin qiymətini artırdı. Avtoxuliqanları sərt cəza gözləyir. İndi isə daha ətraflı. Sumqayıtda sərnişin avtobus sürücüsünü münaqişə zəminində döyərək çanaq sümüyünü sındırıb və ona bıçaqla xəsarət yetirib. Polis əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən şəxs tutulub. Hadisə Sumqayıtda 3 saylı marşrut üzrə hərəkət edən sərnişin avtobusunda baş verib. 51 yaşlı Namiq Yəhiyayev İsuzu markalı sərnişin avtobusunu yüksək sürətlə idarə edib. Bu, avtobusda sərnişin qismində əyləşən Elçin Qasımovun xoşuna gəlməyib və o, sürücüdən avtobusu saxlamasını tələb edib. Sürücü avtobusu saxladıqdan sonra tərəflər arasındakı mübahisə böyüyərək əlbəyaxa davaya çevrilib. Bu zaman Elçin Qasımov sürücünü döyərək çanaq sümüyünü sındırıb və bıçaqla xəsarət də yetirib. Gedək kanistə söhbət eləyir, istansı mənə deyir. Dedim, anam burada qarım, evimi yana düşürüm, saxlı düşürüm. Onu da gəl burada düşək. O düşək, düşək də. Dedi, bu da saxlayıb avtobusu, o yolu qazıb öyrə Sumqayıtın o qıran yolu, genişlədim belə yolu. Mənə quyudu axı, avtobus saxlayıb orada. Böyle qapas üçün düşəndə gedirdim mən. Mən düşdüm də mən ora. Sonra da tullandı. Orada başladı, nə deyirsən, nə deyirsən, sən nə deyirsən, üçün bir dənə vurdu mənə yolu, bir dənə mən vurdum yumruq. Hadisə zamanı xəsarət alan sürücü Namiq Yəhiyayev Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Qeyd edək ki, saxlanılan şəxs əvvəllər cinayət məcəlləsinin xuliqanlı maddəsi ilə təqsirli bilinərək məhkum olunub. Faktla bağlı Sumqayıt şəhər polis idarəsində cinayət işi başlanılıb, araşdırmalar aparılır. Goranboyda yaşayış evində partlayış, 4 nəfər xəsarət alıb. Hadisənin qaz sızması nəticəsində baş verdiyi bildirilir. Bölgə müxbirimiz Ramil İbrahimovun reportajını təqdim edirəm. Hadisə səhər saatlarında Ağcəkən qəsəbəsində meydana gəlib. Qonşuların sözlərinə görə evdə yaşayan Kəlbəcər rayonundan məcburi köçkün İnqilab Nəsibov işıqları yandırmaq istəyib. Bu zaman evə sızan qaz partlayışa səbəb olub. Qəsəbə sakinlərinin sözlərinə görə partlayış baş verməmişdən bir gün əvvəl ərazidə təbii qazın verilməsində fasilə olub. Ola bilər ki, həmin vaxt ev sahibi qazı bağlamağı unudub. Gəncə Regional Qaz İstismar İdarəsinin baş mühəndisi Şubay Nəsibovdan aldığımız məlumata görə ötən gün boruda yaranan nasazlıq aradan qaldırılması üçün qəsəbənin qaz təchizatında fasilə olub. Qazın verilişi isə həmin gün saat 18 radələrində bərpa edilib və ailə üzvləri evdə olduğundan bundan xəbərdar olublar. Hadisənin isə evdəkilərin qazdan istifadə zamanı təhlükəsizlik qaydalarını pozması nəticəsində baş verdiyini bildirdilər. Nəzərdə tutulub istilik peçi, həmin istilik peçindən aidiyyatı otaqda yox, digər otağa rezin boru vasitəsilə abonent istismar qaydalarını, qazdan istifadə etmək qaydalarını pozaraq rezin boru ilə digər otağa keçirmiş və burada qazdan istifadə etmişdir. Rezin borudan sızan qaz mənzilə dolmuş və bu da elektrik şəbəkəsinin qoşarkən partlayışa səbəb olmuşdur. Xəsarət alanlar əvvəl Goranboy Mərkəzi rayon xəstəxanasına aparılsa da vəziyyətləri ağır olduğundan axşam saatlarında paytaxta yanıq mərkəzinə göndərilib. Hazırda qəza baş verən ev Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən möhürlənib və faktla bağlı araşdırmalar davam edir. Hacıqabulda minik maşını yolu keçmək istəyən piyadanı vurub, piyada dünyasını dəyişib. Naməlum sürücü hadisə yerindən yayınıb. Hacıqabulu rayonunda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunda, rayonun Muğan kəndinin giriş hissəsində qeydə alınıb. Yolu keçmək istəyən piyadanı Vaz 2106 markalı avtomobil vurub. Hələlik şəxsiyyəti məlum olmayan, təxminən 60-65 yaşlı kişi hadisə yerində dünyasını dəyişib. Piyadanın üzərində heç bir sənədi olmadığı üçün onun şəxsiyyətini hələlik müəyyən etmək mümkün olmayıb. Naməlum sürücü də hadisə yerindən qaçıb. Sürücünün tutulması istiqamətində tədbirlər keçirilir. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində istintaq araşdırmalarına başlanılıb.
Avtoxuliqanlıq edən şəxs Azneft dairəsində qəza törədib, hadisə Anban yol polis avtomobilinin kamerasına düşüb. Maraqlısı isə ondadır ki, bu qədər adrenalindən doymayan şəxslər hadisədən sonra qaçaraq aradan çıxmağa da çalışıblar, amma onların cəhətləri boşa çıxıb, sonda təslim olublar. Bu cür adrenalin axtarışında olaraq 4 təkərin nəyi var sağa-sola manevr etdirən sürücü isə az deyil. Artıq qanuna edilən dəyişiklik bu əyləncənin qiymətini artırır. Avtoxuliqanları bundan sonra daha sərt cəza gözləyir. Ruslan Eldaroğlu'nun reportajı. Paytaxt polisinin qanuni saxla əmrinə tabi olmayan və bəlkə də özündən də ilcə böyük olan VAZ-2101 markalı maşınla avtoxuliqanlıq edən bu şəxs və onun timsalında bu kimi hərəkətlərə yol verən insanları indi daha sərt cəza gözləyir. Hazırlanan cəza mexanizmi Milli Məclisdə keçirilən iclasda öz təsdiqini tapıb. İclasın gündəliyinə salınan İnzibati Xətalar Məcəlləsinin 296-1-1-ci maddəsinə təklif olunan əlavəyə əsasən, 2 və ya daha artıq nəqliyyat vasitəsinin iştirakı ilə yarış təşkil edərək sürət həddini 60 km/s artıq aşan sürücülər idarə etmə hüququndan 2 il müddətinə məhdudlaşdırılacaq. Dəyişiklikdən əvvəl isə bu müddət 1 il nəzərdə tutulmuşdu. Bundan əlavə həmin şəxsləri 2000 manatdan 4000 manata qədər miqdarında cərimə də gözləyir. Törədilən xətanın ağırlığı nəzərə alınaraq 1 aydan 2 ay müddətinə inzibati həbs də gözləyir. Hüquqşünas Ərşad Çinovun sözlərinə görə qanuna edilən dəyişikliklərdə bəzi boşluqlar var. Yəni hazırlanan qanun daha geniş və əhatəli olmalı idi. Və bizim qanunvericiliyimizə və təcrübəyə görə sürət həddi aşılıb demək üçün mütləq həmin nəqliyyat vasitəsinin sürəti xüsusi texniki vasitə ilə ölçülməlidir. Yəni radar bunu qeydə almalıdır. Təsəvvür edin ki, həmin yarışı, həmin avtoxuliqanlığı radar olmayan yerdə həyata keçirən adamları bu maddəyə görə məsuliyyətə cəlb etmək qeyri-mümkündür. Bu dəqiqə 296-1-ci maddə sərxoş avtoxuliqana, sürücülük hüququ olmayan avtoxuliqana fərq qoymur. Bu yaxşı olar ki, bunu eləsinlər. Qanuna edilən dəyişikliklər ictimai əsasın pozulma hallarının qarşısını almaq üçün sərtləşdirilib. Görünür köhnə cəza mexanizmi avtomobili xuliqanlıq vasitəsinə çevirənlərin qorxusuna səbəb olmayıb. Bu dəyişikliklərin nə dərəcədə səmərəli olacağını isə zaman göstərəcək. İnşallah nəticələrini də görərik. Davam edirik. 19 oktyabr tarixində Bakıdan Sumqayıta hərəkət edən elektrik qatarının Xırdalan stansiyasının ərazisində iki naməlum şəxs kustar üsulla hazırlanmış daş atanla daşa basıb. Ərazidə xidmət edən Daxili İşlər Nazirliyi Nəqliyyatda Baş Polis İdarəsinin Baş Sumqayıt Xətt Polis Bölməsinin əməkdaşları elektrik qatarının pəncərələrini daşlayanları saxlayaraq bölmənin cinayət axtarış qrupuna məlumat veriblər. Araşdırma zamanı məlum olub ki, saxlanılanlar Qayət şəhəri Ceyranbatan qəsəbəsindəki 147 nömrəli texniki peşə məktəbinin həyətində yaşayanlar, İmişli rayonunda anadan olmuş Sumqayıt şəhər 42 nömrəli orta məktəbin 7-ci sinif şagirdi Laçın Bilaloğlu Vəlizadə və Göyçay rayonunun İncə kəndində anadan olmuş Əmiraslan Kamiloğlu Məlikovdur. Saxlanılan şəxslər dindirilərkən hadisəni törətdiklərini, məqsədlərinin elektrik qatarının pəncərə şüşələrini sındırmaq olduğunu etiraf ediblər. Sərnişinlərə və elektrik qatarına ziyan dəyməyib. Bu yaşda uşaqlara xüsusi nəzarət olmalıdır ki, bu cür əməllərə əl atmasınlar. Marşrut xətlərinə daim nəzarət var. Avtobuslarla bağlı narahatlıq doğuran məsələlər yoluna düşür. Bəzi avtobusların hərəkət sxemi yenilənir. Odur ki, ictimai nəqliyyat istifadəçiləri diqqətiniz sıradakı reportajda olsun. Bugündən etibarən Bakıda bəzi marşrut avtobuslarının hərəkət istiqamətində dəyişikliklər edilib. Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Şəfa Mehmanqızı sərnişinləri səbirli olmağa çağırır. 5 istiqamət üzrə hərəkət edən marşrut avtobusunda dəyişikliyi yolunda hərəkət cədvəlində bunlar 24, 30, 49 və 79-85 saylı marşrut avtobusları idi. Hərəkət istiqamətləri dəyişdirildi və müəyyən qədər salmalar edildi. Eyni zamanda 207 saylı marşrut avtobusu ləğv olunaraq 193 saylı avtobusla əvəz olundu. Şəfa Mehmanqızı Baku Bus MMC-nin avtobuslarının hamısının xəttə buraxılacağını deyir. Sadəcə sərnişinlər bir qədər anlayışlı olsun. Hələ ki, Baku Bus MMC-nin 5 xətti fəaliyyətə başlayıb. Bu yaxınlarda MMC-nin 2 saylı avtobusları da xəttə çıxdı. Qalan 7 xəttin fəaliyyətə başlamasına qədər marşrutların optimallaşdırılmasının davam etdiriləcəyini qeyd edən qurum
qurum rəsmisi bildirir ki, bu barədə konkret vaxt məlum deyil. MMC-nin yeni marşrutları xəttə buraxılan kimi nəqliyyatın intellektual idarə etmə mərkəzi tərəfindən həmin xəttə fəaliyyət göstərən köhnə avtobuslar başqa marşrutlara yönləndiriləcək. Bu proses MMC-nin avtobuslarının hamısı xəttə buraxılana kimi davam edəcək. Bakıda dələduzluq maddəsi ilə axtarışda olan 2 nəfər tutulub. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə Səbail rayon polis idarəsi cinayət axtarış şöbəsi və 8-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində axtarışda olan 1981-ci il təvəllüdlü Yadulla Məhərrəmov tutulub. Həmçinin Nəsimi rayon polis idarəsi 19-cu polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində axtarışda olan 1966-cı il təvəllüdlü Natiq Sultanov saxlanılıb. Davam edirik. Masallıda fərdi evdə güclü yanğın olub, bir ailənin 3 üzvü ağır yanıq xəsarətləri alıb. Bölgə müxbirimiz Esmira İsmayılovanın reportajını təqdim edirəm. Masallı rayonun Çaxırlı kənd sakini 38 yaşlı Qəzənfər Quliyevə məxsus 2 mərtəbəli fərdi yaşayış evində yanğın baş verib. Yanğın nəticəsində ev sahibəsi 24 yaşlı Şahanə Quliyevə, övladları 2 yaşlı Nuran və 4 yaşlı Aylin müxtəlif dərəcəli yanıq xəsarətləri alıb. Masallı mərkəzi rayon xəstəxanasında xəsarət alanlara ilkin tibbi yardım göstərildikdən sonra vəziyyətləri ağır olan xəstələr Bakı şəhərindəki yanıq mərkəzinə yola salınıblar. Uşaqlar piletkanı aşırdı, o gələn kupanada olub bilməyib. O yanıb, o da piletkada, yəni evin içindədir, divan içədir, divan zədən bölündə, kresulan bölündə. O tutub yanıb, onun üçün gələn keçib içəri görüb ki, yəni yanığın yanır, qaçıb çöldən ki, su gətirməyə, özünü itirib. Çöldən ki, su gətirib atıb, onda o çıxıb çölə su tapa bilməyib, vedrin axtarı vura-vura, yəni ev alışıb yanıb. Yanğın nəticəsində ümumi sahəsi 308 kvadrat metr olan 6 otaqlı evin 1-ci mərtəbəsindəki otaqlardan biri 40 kvadrat metr sahədə içindəki əşyalarla birlikdə yanaraq yararsız vəziyyətə düşüb. Faktla bağlı araşdırma aparılır. İndi də bir şifahi elanımız var. Abşeron rayon polis idarəsindən verilən məlumata əsasən 27 yaşlı Abbasov Hüseyn Xalidoğlu 6 sentyabr 2015-ci il tarixdə Abşeron rayonu Saray qəsəbəsində işlədiyi kafedən çıxıb və bir daha geri qayıtmayıb. Abbasov Hüseyn Xalidoğlunun əlamətləri belədir. Boyu təxminən 180-185 cm, arıq bədən quruluşlu, uzun sifət, saçları və gözləri qaradır. Abbasov Hüseyn Xalidoğlunu görənlərdən və ya onunla bağlı hər hansı məlumatı olanlardan bu barədə 012-342-02-342-1027 şəhər və 055-391-0202 mobil nömrəsinə məlumat vermələri xahiş olunur. Daha bir məlumatımız var. Mingəçevir şəhər sakini 48 yaşlı Əliyeva Yazgül Həsən qızı da itkin düşüb. O, 14 sentyabr 2015-ci il tarixdə yaşadığı Mingəçevir şəhəri Fikrət Əmirov küçəsi ev 3 mənzili 25-dən çıxıb və bir daha geri qayıtmayıb. Əliyeva Yazgül Həsən qızının əlamətləri belədir. Boyu təxminən 150 cm, arıq bədən quruluşlu, sifət uzun sof, gözləri göy rəngdə, saçları qara uzundur. Evdən çıxarkən əynində qırmızı rəngli xalat, ayağında isə qara rəngli tərlik olub. Əliyeva Yazgül Həsən qızını görənlərdən və ya onunla bağlı hər hansı məlumatı olanlardan bu barədə 024-27-533-96, 024-27-526-04 şəhər və 055-209-07-09, 050-793-01-02 mobil nömrələrinə zəng vurmaqla məlumat vermələri xahiş olunur. Məlumatlarınızı əsirgəməyin. Növbətçidə bu saata bu qədər, təxminən 1 saatdan sonra iç xəbərdə nələri görəcəksiniz? Nabranda yaşayasan, amma mənzilində qaz olmaya. Vətəndaş problemin həll olunacağı günü səbirsizliklə gözləyir. Paytaxt qəsəbələrindən birində yenidən qurma işlərinə başlanılacaq. Qəzalı vəziyyətdə olan yaşayış binaları söküləcək. Milli Park qış donunu geyinməyə hazırlaşır. Gəzintiyə gələnlərin say azlığından istifadə edən bulvar idarəsi tədbirlərə start verdi. Ətraflı iç xəbərdə, axşam saat 21:40-da. Mütləq izləyin, bu arada isə çalışın, cinayətdən uzaq olun. İmkan olsa görüşərik.